Salam vətən, salam ana. Çətin gündə bizi sına. Qalla cavab, verək qana. İgid əskər möhkəm dayan. Qalla cavab, verək qana. İgid əskər möhkəm dayan. Ya azad ol, ya candan keç, ya candan keç. İki yoldan birini seç, birini seç. Azadlığın şerbetin iç, şerbetin iç. İgid əskər möhkəm dayan, möhkəm dayan. Azadlığı şərbətin iç, şərbətin iç. Şəhid hərbçilərimizlə bağlı çəkilişlərimiz davam edir. Bugün növbəti çəkilişimizlə bağlı Cəlilabad rayon Göytəpə şəhərində şəhid idmançımız Ümid Qasımzadənin ailəsində qonağı, atası İlqar dayı ilə biz Ümidin keçdiyi döyüş yolundan, onun idman həyatındakı uğurlarından danışacağıq. Hoş gördük sizi. Hoş gördük. Biz şəhid ailələrimizlə mütəmadi olaraq görüşməyə start vermişik ki, o şəhidlərimizlə bağlı çəkiliş edək, onlar tanınsınlar, onlar hatırlansın. Və o qızların, vətənsevərlərin diqqətinə çatdıraq ki, bizim necə şəhidlərimiz olub. Siz istəyərdik ki, birinci özünüzü təqdim edəsiniz bizim üçün. Mən özüm Qasımov İlqar Müsiroğlu, birinci Qarabağ müharibəliyəm, qazisiyəm. Şəhid Ümid Qasımzadənin də atasıyam. Sizdə ümidgili neçə uşaq idi ailədə? Ailədə üç uşaq idilər. Ümid ilk uşaq idi. Ən böyükləri indi o birisilər kiçik, o biri də ki, hardasa 11 yaşı var. Hələ iftar sinifdə oxuyur. Kiçik qardaşı da hal-hazırda Türkiyədə İlman Bəyin tərbiyəsinin ikinci kurs tələbəsidir. Ümid idmançı ol. İstəyərdik onun idman uğurlarından bizə bəhs edəsiniz. Ümidi idmana, yəni uşaqlıqdan ümidi elə idmançı ruhunda böyüyüb, yəni istəyir balaca yaşlarından özüm idmançı olmuşam deyə istər-istəməz ona bəzi idman hərəkətlərini eləmək, ya göstərmək, bu növ sınamaq onu. O ruhda da o böyüyübdür. Prosta onu idmana cəlb olunamağın əsas səbəbi rəhmətli Qadir Babayev, bizim Göytəpənin əfsanəvi idmançısı, ağır atleti Elxan Abbasov. 2015-də rastlaşdı və bu idman növünü bir yenidən bizdə uzun müddət olub Cəlilabadda, Göytəpədə bu aktiv şəkildə olub. Onu yenidən canlandırmaq üçün biz bir iş görmək istədik, yəni idman zalı açıb, yəni məşğul olmaq istədik. Ümidi görəndən sonra bir növ Allah rəhmət eləsin Elxan Abbasov dedi ki, bu bizim vizit kartımızdır. O 15 yaşı var idi onun ümidin. Elə 15 yaşından da cəlb elədi, zalı qurduq, yüngül-yüngül məşqlər. 16 yaşında ümid demək olar ki, Respublikada 3 çəkisində 12 illər düşməyə bazardı. Yəni, qısa müddətə, yəni, bir ağır atletin Respublika üzrə 12 ilə düşmək, yəni, hər idmançındır. Bu da ona verilən ilahi, yəni, vergi, yəni, güc fiziki qüvvədən asılı idi. Həddindən artıq fiziki qüvvəsi var idi. Yavaş-yavaş da nailiyyətlər gəldi. 2017-də zona çempionatlarında yer tutmağa başladı. 2018 oca Respublikada əməli başda tanınıb, 5-ci, 6-cı yerlər, 2019-da isə o öz, necə deyərlər, Respublikada mükafatçılar sırasına düşdü. Yeni etmələr arasında təsirin keçirdiyi Respublika birinciliyin birinci yerinə qalib görüldü. May ayında gənclər arasında keçirilən Respublika birinciliyinin gümüş mükafatçısı oldu. Noyabr ayı Respublika Kubokunun yenə gümüş mükafatçısı oldu. Ümumiyyətlə, zona birinciliklərinin çempionu oldu və belə nailiyyətlər sayanda Ümidin Respublika əhəmiyyətli yarışlarda 10 nailiyyəti var. Bir dənə də açıq beynəlxalq turnir olub, Fəxrəddin Şahbazov da
Türkiyə, Gürcistan, Azərbaycanla birlikdə keçirilib. Həmin orada da 3-cü yerdə olub öz çəkilər hədəfində. Bəs o əsgəriyə nə vaxt getdi? Orta məktəb bitirəndən sonra getdi? Yəni o əsgəri dövrdə çağırışçı kimi, indi hərbi Azərbaycanlı vətəndaş kimi çağırışçı idi. 2020-ci ildə. 2020-ci ilin aprel ayı çağırışına çağırıldı. Aprel biraz pandemiyaya görə yubandı. May ayının 8-i idi. Biz onu Cəlilabaddan yola saldıq. Hada bu arada yerdir? İnələbil, gənc əsgər dövrün Gəncədə keçdi. O dövrdə də indi onu orada indi xüsusi təyinatlıların kəşfiyyat bölüyünün şeylərə gəlib yoxlamışdılar. 10 nəfər həmin etap gənc əsgərlərdən götürmüşlər, nə əldə etdi xüsusi hərbi bölüyünü. Xüsusi götürmüşlər. O vaxtında elə bil, gənc əsgər dövrünü bitirəndən də sonra Qazaq hərbi hissəsinə, oradan da xüsusi təyinatlı hərbi hissələrə çağırılıb, təlimlərə keçirilib. Döyüş başlayana qədər də həmin yerdə təlimlərdə olub. Vətən müharibəsi zamanı onunla danışa bilirdiniz, yəni əlaqə saxlayırdınız? Bəli, əlaqə saxlayırdı həmişə məndən. Mən açıda dedim, sentyabrın 20-si idim, danışdım ondan ki, dedim, yanova gəlmək istəyir. Dedi, pandemiyadır, buraxmayacaqlar, gəlməkinə. Onun əmrisi də hərbiçidir. Dedi, mənimlə gələcək, orada hərbiçilər indi bir-birini başa düşür, görüşər. Dedi, yox, ata gəlmək ilə sentyabrın 25-dən sonra təlimimiz olmasa, 10 günlük məzuniyyət veriblər mənə. Təlimimiz olmasa, sentyabrın 25-dən sonra mənə 10 günlük məzuniyyətə bıraxacaqlar. Sonra 27-si döyüşlər başladı. O döyüş vaxtı da danışırdı, iki dəfə danışım mən də, yəni 27-si başlayanda mən işləndə biraz pis oldum. 2 gün, 3 gün əlaqə yaradamadı, arsa 30-ı idi, məndən danışdı. Danışdı ki, heç bir narahatçılığı yoxdur. Yəni dedi ki, bir şey Kəlbəcər bölgəsində onlar təxliyədə oldu, onların söylədi. Yəni hücumda olan əsgərlərə təxliyə kimi köməkliyir, yaralıları sıxartmağa görə köməkliyir. Yəni, sən narahat olma. Sonra bir də oktyabrın 9-u danışdı bir dəfə mənlə. Yəni, onda dedi ki, ata, gedəndə yumru tökmə olan idi. Mən dedim, vəziyyət zat söhbət elədi. Dedi, ata, bir də hər şey yaxşıdır, bir dənə biraz arıqlamışam. Arıqlamışam. Yəni, narahat olma, o da ki, hər şey var, plus da biz yorğun oluruq, yemək yiyəmirik, ona görədir. Gecə-gündüz hərəkətdə oluruq, yorğun oluruq, yorğunluğa görə yemək yiyə bilmirik, ona görə sınıxmışam. Onun şəkili də var idi, o yuxarıda. Həmin o, dedi, burada çitir, şəkil çəkdirdim, baş şəkilimi atacağım, bari demə, arıqlamışam biraz. Narahat olma, hər şey yaxşıdır. Yəni, olan şeydən də belədir. Bir də 12-si danışdı mənlə. 12-si? Oktyabrın 12-si. Hə, oktyabrın 12-si danışdı. Onu da yerin demədi. Bir dənə dedi, düzəngahdı ox. Onları oktyabrın 11-i Füzuli bölgəsində əsgəri yoldaşları danışdı. Füzuli bölgəsində görüblər Əbdürrahmanın Seyid Əhmədli istiqamətində. Onda danışdı 12-si, birinci gün hücumu keçiblər 11-ci gün hücuma, alınmayıb, qayıdıblar, sonra mənlə danışdı 12-sində. Mənə dedi ki, ata, irəli gedəcək. Nəsə belə halallıq istəyir, dedim, mən səhv eləmə, dedim, harada sus, dedim, mən sizi qabağa çox bıraxmırlar, dedi, yox, irəli gedəcək səhər, harada sus, dedi, bir dənə onu deyirəm ki, düzəngahdı ox. Düzəngahda olanda mən hiss elədim, öndüm üçün düzəngah deyiləndə hansı zonalar ola bilər, bütün döyüş zonalarını özüm gəzmişəm, yəni. Hiss elədim, dedim, düzəngahda mina çox olur, bir dənə özü minadan gözlə. Başqa sənə heç nə deyəm mənə. Qanalım. Onun son danışığı oldu. Şəhət xəbəri nə vaxt aldınız? Şəhət xəbəri 15-i gəldi, 15-i günə.
15 günü elə mən özüm də narahat idim. Açıq o danışıqdan, son danışığımızdan sonra üstünə tərdi. Onu sözlə elə bir hissdir ki, onu sözlə ifadə eləmək mümkündür. Yəni o döyüşdə olanlar onu dərk edir, o hissi yaşayanlar onu bilir. İnsan o şahadət var, haqq qalsın, mən həmişə deyərdim onu, bu hadisə biz öz döyüş yollarımızdan danışanda deyərdim, haqq qalsıdır, haqq şəhididir, onlar son döyüşən girəndə momenti. Elə bir danışıq tonu yaranır onlarda. Elə bir, nə deyim, hərəkətlər, elə bir şeylər yaranır ki, o qeyri-adi, yəni adi gündə danışdığı ton danışıq tərzi olmur, tamam başqa olur. Yəni bu, öz döyüş yoldaşlarımdan görmüşdüm bunları. Həmin gün 12-si danışanda da mən mən hiss elədim ki, nəsə olacaq. Yəni, nəsə olacaq. Amma ümid edirdim Allah ki, salamatçılıq olsun. Füzuli istiqamətində şəhid olub, ha? Bəli, Füzuli istiqamətində Əbdürrahmanlı, Seyid Əhmədli dotları deyirlər, bunkeri. İndi bilmirəm, o relifə baxıb, bir də mən ən çox özüm də o dotlardan, həmin Füzuli istiqamətə gedən dotlarda yaralanmışam. O istiqamət, relifə söhbət düşür, danışırdıq. Elə bil, mən özüm son 6 ay xidmətimi elə 96-cı ildə həmin dotların qarşısında xidmət eləmişəm. Dotlara nəzir dikilmək, nəzir 95-96-cı illərdə öz gözümdən görmüşəm. Bəzi hadisələr olurdu, biz danışırdıq, haradan nə keçid var. Bilməm, ona şeyə özü, o birinci gün 11-də yıllar döyüşə giriblər alınmayıb. Yəni, dotların qarşısında əskər yoldaşlarından ona görə, hərarətə görə kameralar olub, deyə olub. Yəni, o heç gecə, gündüz olmayaraq, yəni görüntü olmasa da hərarət, temperatura asılı olan kameralar olub, avtomatik silah ateşlərə asılı girə bilmirdi, deyir. Deyir, qayıdıb gəldi, 12-si, deyir, ümidlə komandir ətrafı gəzdilər, kəşfiyyat bölünün komandiri ilə deyir. Deyir, ümid gəldi, dedi ki, mən gedib yol açacağım. Həmin ərazidə quru çayından deyirən ki, hövzə var. Hövzədən də zilyonka gedən bir dərədir belə. Hər iki tərəflər təpədir, orta dərə. Böyük qabaq qamışdıqdır. O qamış, yay vaxtı həmişə ora qamış bitirir, yəni mini poliyadır ora. Ora həmin yerdə də bizim postlarla o vaxt elə o səhəddin arası 700-800 metriyə çatırdı. Uşaqlar deyir, ümid dedi ki, mən oradan keçəcəm, yol açacam, gəlib gedərik. Buradan üzbəyiz girmək olmayacaq. Yəni həmin dodun düz lobalab yox, yan tərəfindən. Uşaqlar deyir, saat ardasa 3 idi, 4 belə ümid çıxdı. Çıxdı tək başına. Həmin qamışdırılan getdi. Bir müddət sonra qayıtdı, deyir. Qayıtdı, dedi ki, yol açmışam. Postun erməni postunun altına qədər gedib, o bayrağı da göstərdi. O istehkamçı idi, yox. Rabitəçi kimi xidmət edib. Kəşfiyyat komandirinin rabitəçisi olub. Tək başına gedib, o postun altında bayrağı da sancmışmış. Orada həmin bayrağdır. Yəni, mina təmizləyib də? Yolu elə bilmə tərdir. Mina təmizləmək yox. Prosta gedirsən ki, yəni o yol cığırı açırsan ki, bu yol təmizdir. O qamışları biçə-biçə, yəni buradan keçmək olar. Yəni mina sahəsində olur, gedib gəlmişəm, cığırdan geri hərəkət eləmək olar. Deyir, biz həmin cığırı ilə hərəkət elədik, keçdik postun altına, həmin o bayraq sandığın yerə qədər. Orada iki qrupya bölündü, iki dənə şeydi, hərəmiz bir bunkirət girdi. Postu götürdü, postun götürəndən sonra deyir,
tez yeniden ümid geldi. Hələ bir qalan uşaqlarla bir yerdə deyir, təzdən yerləşdiyi posta. Həmin günü deyir, saat 11-dən sonra deyir, minəmiyyot deyir, başladı gəlir şey eləməyə. Minəmiyyotla bizi vurmağa başladılar deyir, erməni tərəfindən. Deyir, ilk deyir, bizdə şəhid olan komandirimiz oldu, gizir idi deyir. Qrup komandiri deyir, şəhid oldu deyir. Oğlan danışır, deyir, komandirimiz şəhid oldu. Bu uşaqlara deyir, ümidin deyir, qısından yüngül askol tutdu, mənim qolumdan tutdu askol. Deyir, bunlar qaldı, biz bunu çıxartmağa yaralı, şəhidi çıxartmağa imkan vermir, deyir, ateşlə gedirlər, deyir, ümidlə Elçin adında oğlan olub, Bakıdan. Deyir, onlar ikisi elə bir şey üçün ateş açdılar ki, yəni şey eləmək üçün, bizim qorumaq üçün dəstək ateşi. Biz şəhidi çıxardaq, deyir. Deyir, şəhidi çıxartdıq. Deyir, mən özüm də yaralı olduğuma görə, deyir, qayıtmaq istəmirdim. İki ilə də səni təxliyə edir. Sonra, deyir, gördüm, Elçini gətirdilər. Elçin gətirdilər, elə bir sinariya düşüb Elçinlə Ümidin arasına, növbəti sinariya. Deyir, dedilər belə-belə, dedim, bəs Ümid, dedi, Ümid, dedi, siz çıxın mənlə işiniz olmasın. Gözdə, Ümidlə mənlə işiniz olmasın, məni Elçini çıxardım. Yaralı vəziyyətdə o, yenə şərait yaradı, bu çıxardıblar. Deyir, gözlədim, gəlməyəndə, deyir, mən özüm yaralı halda, deyir, qayıtdım Ümidin yanına. Nəsə, dedim, Ümid, sən çıxmaz ol, mən də çıxmayacağım. Deyir, bir yerdə, deyir, Ümidindən çıxdıq, bir ikinci eşelona, deyir, çatanda, deyir, mən qan itirmişdim, yəni yorğunluqdan, deyir, haldan getdim. Dedilər, Ümid də qan itirmədən dünyasını dəyişib. Ümid yaralanmışdı da orasını dəyişib. Həmin, ikinci sınariyyatda, deyir, Çin, Kürən nahiyyəsindən qəlpələr tutub. Həmin qəlpələrdən də qan axmadan özünü itirib. Mən özüm dua elədim ki, ilahi, bu cəsədim mən böyütmüşəm, sən veribsən. Mənə cəsədi qaytar. Başqa üçün. Ümidlə necə doldursunuz? Bilirsiniz nə tərdi? Biz bayaq dediyim kimi 2015-də dedik ki, Göytəpədə bir zal yaradacaq. Ümid də yetişdiririk ki, həmin zala məşqçi müəllim kimi. Yəni, özümüzdən sonra məşqçi müəllim kimi orada yetişdiririk ki, bu zal gedəcək, davam edəcək. İndi mən təsəllini bilən o zalda o uşaqlarla məşğul olduqca Elə bil, dəsəllini onlarla da apıram. Yəni, özünə qismət olmasa da, onun adını daşıyan zalla, o zalda yetişdirildiyim uşaqlarla adını yaşatmaq istəyirəm.